Salam xanımlar, necəsiz? İnşallah hər kəs yaxşıdır. Şükür biz də yaxşıyıq, sizlər də yaxşı olasınız. Bugün 1 aprel, Ramazan ayı yaxınlaşır. Mən də Ramazan ayına hazırlaşıram. Mən həmişə orucu Ramazan ayından öncə tuturam ki, Ramazan ayına öyrəşim, hazır olum. Və keçən dəfə izləyicilərdən biri yazmışdı ki, Ramazan ayının duaların necə öyrənmək olar? O, bu kitabda, yəni çərəkə kitabında hamısı var. Yəni, buradan tapıb öyrənə bilərsiniz. Allah hər kəsin orucunu qəbul eləsin. İbadətlərin qəbul eləsin. Amin. Və qıza, beləcə başlayaq günümüzə. İnşallah hər kəs üçün uğurlu bir gün olar. Bugün də iş günümdür. Yəni, bugün qaçaqaçlı bir gün olacaq. Yəni, mən saat 2-də işə gedirəm. Ona görə də evdə bütün işləri hazır eləməliyəm ki, axşam saat 6-da gəlirəm evə və başlayım işlərimə. İnşallah hər birimizə uğurlu bir gün olsun. Thank you.
Və qızlar artıq keçdim yeməyi hazırlamağa. Qızlar, mən oruç tutanda yeməkləri çox duzsuz eləyirəm. Eyni qaydada tökürəm duzu, amma yenə də həmişə dadına baxırdım, yəni bilirdim, sonradan əlavə eləyirdim. Amma hər il hamı şikayətlənir ki, yeməklər çox duzsuzdur. Yəni, bu haqda bilirsinizmi? Yəni, mən dini möcüzələrə qulaq astığım qədərində, yəni orada belə bir şey dinləmişdim ki, yəni bir balaca dadına baxmaq olar, amma udmamaq şərti ilə. Sizcə bu nə dərəcədə düzgündür? Yəni, mən bunu istərdim ki, biricisindən, yəni öyrənəm. Yəni, elə bir, bilmirəm ki, elə bir qayda var, elə bir düşüncə var, amma heç vaxt yoxlamamışam. Yəni, aranızda bilənlər varsa, öz fikirlərinizi bildirərsiniz. Artıq dərsin vaxtıdır, mən evdən çıxıram, işə getməliyəm, yəni vaxtında işə çatmalıyam. Çalışacağım ki, işdən də paylaşım edim. Və artıq işləyəm, şagirdlər gəlməmiş, mən jurnalımı yazıb hazır edirəm ki, onlar gələndə baş qarışır, jurnalı vaxtında yazım, yerinə qoyum. Və qızlar, artıq gəldim evə, işdən yəni çəkəcəyim paylaşım o qədər oldu, yəni sonradan şagirdlər gəldi, başım qarışdı və özümə iftara yemək hazırlayıram, ürəyim kökü istədi və başlamışam yeməkləri hazır edirəm, süfrəni düzüm. Bəli, bəli, bəli.
Və qızlar, artıq videomun sonudur. Allah hər kəsin süfrəsini rozili bərəkətli eləsin. Bizlər də onların içində. İnşallah bəyəndiyiniz bir vlog oldu. Allaha əmanət olun. Sağ olun, salamat qalın. Ne oldu böyle? Çok talihsiz bir kazaydı.